O insan ki dünyadan narahatdı, Allahın əzab ayələrini oxuyur, narahatdı. Allah buyurur ki, öləndə ürəyi rahat olar. Allah iki qorxunu bir ürəkdə cəm eləməyəcək. Dünyada əzabdan çəkinən adam can bədənindən çıxandan əmin amanlıq. Əminan anlıtdı. La xaufun aleyhim. Birinci sözlərdən biri budur. Mömnünü qarşılayanda buyurur la xaufun aleyhim. Onlar üçün qorxu yoxdur və lahum yahzanun və hüzün kədər də yoxdur. İnsan Quran oxuya bu ayə də düşünərək oxuya. Bəzən bir dənə yani, ayə insanın taleyini dəyişir. Bir ayə. Çox olub ki, bir nəfər mən oxumuşdum, gedib evə oğurluq eləməyə. Evin malını qarət eləyib indid istiyir qaça hasarın üstündə oturub əlində evdən qərat elədi şeylər hasarın üstündə oturanda Quranın ayəsini oxudur evdən Quran oxuyurlar qonşu evdən bu ayədir ki ələm ya'nə yəni lillezina amənu an taḥsha qulubuhum bi zikrillah deyir vaxtı çatmadı mı ki möminlərin qəlbi yumşalsın Allahın zikri ilə, qəlbi titrəsin Allahın zikri ilə. Bu ayəni ay, eşidir. Vaxt çatmadı mı ki, iman gətirənlərin qəlbi Allah qorxusu ilə titrəsin, Allah zikri ilə titrəsin? Deyir elə hasarın üstündə deyir ilahə çatdı vaxtı. Vaxtı çatdı. Bütün götürdüyünün hamısını qoyur, dillər zamanının ən arif adamı olur. Belə şeylər də olur o oğru olan adam, cəmaatin malını qarət edən adam bir ayənin təsirindən. Vallah insan Quran haqqında düşünsə, Quranı diqqətlə oxusa, Quran qəlblərdə belə təsir qoyur. Quranın bir ayəsi insana şəfa bəxş edir, həyat bəxş edir, insanı əzab, əbədi əzabdan qoruyur nicat verən və xüsusən Ramazan ayında bu sözü də deyim, sözümü tamamlayım. Ramazan ayında Quran oxumaq ona görə adamçıl. Xoşdur ki, istər istəməz oruc insanı təmizdir. Quran haqqında Allah buyurur ki, "Lə yeməssuhu illəl mutəhhərun." Quranı ancaq paqlar başa düşər. Quranı ancaq ola bilər adam hafizi Quran ola, Quranı əzbər bilə, amma Qurandan heç nə bilməyən Qur'anə zahirini bilmək bir şeydir, Qur'anın həqiqətinə yol tapmaq başqa şeydir. İnsanın Qur'anın həqiqətinə yol tapması üçün görəy ürəyi təmiz olsun, qəlbini təmizləsin. Allah özü buyurur ki, bu Qur'anə paklardan başqa heç kəs toxuna bilməz. Yəni paçlara məhrəmdir bu Qur'an. Bu Qur'an öz sirrlərini pak adamlara açır. Ramazan ayında da insan ki, istər istəməz oruc vasitəsi ilə təmizlənir, insanın ruhu, nəfsi təmizlənir deyə Ramazan ayında Qur'an həqiqəti tərə insanın ruhuna hopur. Ona görə də günümüzün bir hissəsini Quranın ayələrini oxumaq və Quranın o tərcümə ayələrinin tərcüməsinə baxıb təfəkkür eləməyə də keçirdi. Günün bir hissəsini mütləq buna ayıraq, Çün çünki Ramazan ayının ədəblərindən biri budur ki, insan bu ayda Quran oxuya və Quranından kim bir ayə oxusa, elə bir bir Quranı xətm eləmiş olub. Allah bizi dünya və axirətdə Qurandan kənara salmasın inşallah. Allahumma inna Esəlü kəbənət ulk ismikəl azimül əzəm el əəzzəl əcəlləl əkram və bil huseyni ya Allah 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 ilah əllərimizi na umid qayqarmar amin amin deyən dilləri lal öldürmə amin bağışlamamış bizi bu dünyadan aparmarmar Allah bu orucluğu bizə axır orucluq qərar qərarı verməsin. Amin. Mübarək Ramazan ayının feyzindən, Qədir gecəsinin feyzindən bizi binəsib eləmə. eləmə.